Ramazan ayı Allah Tebareke Teala 3 yılı, yani onun istihbar, yani bağışlanma tarafı var, onun rəhmət olan tarafı var ve bir de cennet olan tarafı var. Cennet de bilirsiniz ki, ehyalardan oyana artık ne deyir, cennet sayılır. İnsana aleyhisselam buyurur ki, elə insanlar var ki, onlara namaz kılarlar, eğilip durmaqdan başka bir şey kalmaz. Onlar oruç tutarlar, acdırdan başka bir şey çekmezler. Gerek insanın gözü de, kulağı da, əzaları da neynəsin, oruçlu olsun, əzaları ilə dayansın qulluqda. Yani iman, qəlbin sevməsi əzanla qulluqda dayanmaq deməkdir. İman özünü açsa, böyük bir mövzudur, ona getməyəcək inşallah. Allah köməyimiz olsun, oruçlu ayında oruç tutan iki dəfə sevinər. Biri iftar vaxtı, iftarını açanda, bir də Allahla görüşənlər. Yəni bizdən əvvəlkilərə Quran-ı Kərimdə buyurur ki, vacib olduğu kimi bizim üçün də vacibdir. Uşaqlar, qocalar, xəstələr, səfərdə olanlar istisnadır. Qalanları nə eləməlidir? Oruc tutmalıdır. Oruçlu, yəni ki, o günah ki, Allah oruçlardan bağışlamayacaq, bəs nə var səni bağışlar? Ona görə bundan bağışlığı çoxdur. Ama ben imamı burada bir sebep var. Buraya yığışmışım, istifadə edin məsəlisini öz gəmilərimizdən istəyir danışaq. Mən bu cəmatı da yığım öz qanadlarımın altına, gedək o şəhid buraların qapısına. O qapılara ki, onlar oradan gülə-gülə getdilər. O qapılara ki, onlar oradan biz gülə-gülə yola saldıq. Sevinə-sevinə yola saldıq. Amma çox çəkmədi ki, onlar o qapılardan içəri göz yaşı ilə girdilər. Bunu Sahib adında bir şair olub 18-ci əsrdə Azərbaycan şairidir. O şairin bir yazılarında deyir ki, qəlbi yanmışdan olar qəlbi yananın xəbəri. Əgər bir adam həyatda qəmlərlə üzləşməyibsə, bir müsibətlə, çətinliklə üzləşməyibsə, o nə bilsin ki, Hacı Əhmədin müsibəti nə qədədir və yaxud da ki, İslamın, Zöhrabının, Hüsnün, burada olanların, onu nə bilsin ki, yəni ki, qəlbin yanmağı olsun. O şeyi yaşaya biləsən, o dərk edə biləsən. Mən keçən dəfə mövzularda dedim ki, intizardır, insanı yaşadan intizardır. İstəyir orucluqda nədir? İntizardır səni iftara saxlayır. İntizardır səni ahirətə aparır. İntizarım var ki, o ölməyib, mən ona görüşəcəyəm. Bunlar var. Yəni intizarla, yəni o orada olanla mənim aramda olan bir surətdir, bir məsafədir ki, məni daim intizar neyini səsləyir o tərəfə. Allah köməyimiz olsun. Teybə o başdan qoydu.